Dostlar, hoş gördük hamınızı Elvin Mirzəli kanalında. Ay, biraz yaxşı, yaxşı papi. Ay, belə bax kamera. Dostlar, sezon başladı. Artık payız, havalar soyuyor, payız özünü göstərir. Yəqin ki, hamınız hazırlıqlarınızı görmüşsünüz, inkubatorlarınızı qoşmuşsunuz, bəlkə də bəzilərinizi artıq cüzələr çıxartmışsınız. Yəqin ki, əksəriyyətiniz də gözləyirsiniz inşallah növbəti partiyaları. Bugün dostlar istəyirdim, düşdürüm ona burada, aya. Bugün nə haqda danışmaq istəyirdim dostlar? Sözsüz ki, biz demişdik ki, antibiotiklərin, müəyyən dərmanların istifadə edilməməsi qaçınılmazdır. Mütləq müəyyən dərmanlar ilkin periodda istifadə olunur ki, növbəti etaplarda quşlarımızda problemlər yaranmasın. Yəni, qabaqlayıcı tədbirlər görülür. Bu, yəni, mütləqdir. Amma bu il başıma gəldi və əksər dostlar da mənə göndərdikləri videolarda biz xahiş elədik ki, heyvanları yarsınlar və baxaq görə problemlər nədən qaynaqlanır. Əksər quşlarda daxildə toksinləşmə var idi. Yəni, bədən zəhəri yığıb bu antibiotiklərin, istər qidaları və sonda heyvan dözə bilmir. Yəni, nə dərmana dözə bilmir, nə də növbəti belə deyək, müalicə, istər belə deyək, nə dədə baba üsulu müalicəyə dözə bilir, nə də iynə dərmanı. Ona görə dostlar, nə məsləhət görmək istəyirdim? Mütləq və mütləq kömürdən istifadə edin. Bilirsiniz ki, adi bizlər də bədəndə müəyyən toksik maddələr atılması üçün kömürdən istifadə edirik. Yəni, həkimlər də məsləhət görür ki, mütəmadi bundan istifadə olunsun. Adi apteklərdə bildiyimiz kömürlər var, tabletkalar. Çox ucuzdur, 20 qəpik olmalıdır, səhv eləmirəmsə 10 tabletkası. Yəni, onlardan istifadə edirik. Heyvanlarımızda da bunlardan istifadə eləməyinizi məsləhət görürəm. İstər həzm prosesinin yaxşılaşdırılması üçün, istərsə də mədə və bağırsaqda olan bütün toksiklərin atılması. Ana varsa, ay imkan ver de çekiliş eliye. Niye böyle eliyorsun? Gel bura. Papi, gel bura. Ay seni uğraş. Gel bura. Ya bu canavar de canavar. Dediğim kimi, bədəndəki toksik maddələrin atılmasına, mədə bağırsaqdakı tənzimləmələri eləməyə mütləqdir, vacibdir. Eləcə də həzm sistemini yaxşılaşdırır. Məsələn, dənliklər görürsünüz ki, şişir, bərkir, həzm gelmir. Bax, bunda da biz kömürdən istifadə edə bilirik. İstər apteklərdəki kömürlərdən, istərsə də bu adi mangal kömüründən istifadə edə bilərsiniz. Amma məsləhət görərdim, aptekdəki aldığınız o kömürlərdən istifadə edəsiniz. Hər quşa bir tabletka və ya yarım tabletka da bəs eləyir, verəsiniz. Dostlar, 1 kiloya 1 tabletka düşür. Yəni, özümüz də çəkimizə uyğun, hər çəkiyə, hər 10 kiloya, özür istəyirəm, 1 tabletka düşür. Heyvanlarınız zaten o qədər böyük olmadığı üçün yarım tabletka da gedir. 3 gün versəniz dalbadal, inşallah ki, kifayət eləyər. Bunu istəyirdim sizinlə bölüşüm. Mütləq bunu istifadə eləyin. Çünki dərmanlardan istifadə eləyirik, bu qaçınılmazdır. Və kömürdən də istifadə eləsək, bu bədəndə yığılan bu toksin maddələrin atılmasında köməkçi ola bilərik. Belə, özünüzdən müğayət olun dostlar.